Bir daha salam dostlar. Önceki derste biz, yani önceki bölümde biz artık Core Application, Core API necə yaradarıq ondan bəhs etdik. API ümumiyyətlə nə olduğundan danışdıq. Bu dərsdə isə eyni şeyi, yəni Core'da yazdığımız API'yı mən .NET Framework'da necə yaradaram ondan danışacağım. Yenə də gələcəm Visual Studio'ya, həminki elə solution'umuza gələcəm. Bu solution'da yeni bir elbette ki bu application core olduğu için bunu da bir şey yazabilmem. Bunda ancak core kodları yazabilirim. Ona göre ben bunu unload proyekt edirəm. Silinmir. Sadece burada solution daxilində yadda saxlanılır. Həmçinin təzə bir proyekt yaratmalıyam. Yani bəli, .NET Framework ile API yaratmak için təzə bir proyekt olmalıdır məndə. Solution üzerinde sağ düymə vurup yeni proyekt üçün add deyirəm və buradan new proyekti seçirəm. New proyektdə artıq yadınızda ASP.NET Core Web Application seçmişdi, amma mən .NET Framework ilə yazıramsa, burada fikir verin, ASP.NET Web Application .NET Framework. Burada iki dənə gəlməyindən fikir verin millət. Burada C# və yaxud Visual Basic olması önəmlidir bizim üçün. Əlbəttə ki, biz C# ilə yazırıq. Ona görə C# versiyasını seçəcəyik. Yenə də mən .NET Web Application seçirəm. İki dəfə klik edirəm. Düzdür, burada əslində sizdə gəlməyə bilər də, məndə recent proyektlərdir. Əgər burada tapa bilmirsinizsə, burada axtara bilərsiniz. ASP.NET Web yazsaz. Burada baxın, ASP.NET Web Application.NET Framework və ASP.NET Core Web Application deyə iki versiya çıxır bizə. Burada da Visual Basic olduğuna fikir verin. Birinci Visual Basic'dir. Mən C# olanı seçəcəm. C# seçirəm və devam edirəm. Yenə də məndən proyektə ad verməyimi istəyir. Bir öncəki ada oxşar bir ad verəcəm. Misal üçün deyirəm ki, shop net framework API deyəcəm buna və enter vurub davam eləyə bilərəm və yaxud buradakı create düyməsini sıxıb davam eləyəcəm. Yenə də məndən soruşur ki, bəs sən nə etmək istəyirsən? Empty və yaxud web API yarada bilərsən. Burada da əvvəlki kimi, yəni birə-bir əvvəlkini qeyd eləmək istəyirəm ki, hələ ki biz yeni başlamışıq. Növbəti dərslərdə artıq biz ola bilər empty yaradıb konfigurasiyalarını quraşdırmağı izah edəcəm sizə. Ola bilər 3-cü, ola bilər 5-ci dərsdə olsun. Yəni bu kimi bir şeyləri hazırlayacaq. İndi isə mən empty yox, hələ ki çünki birinci başlamışıq. Burada API seçəcəm. Yəni hazır template istifadə edəcəm. Burada da fikir verin, MVC seçili olaraq gəlir və mənə HTTPS seçili olaraq gəlir. Və yaxud da Web API yoxdur, təkcə empty-ni seçib burada mən Web API standartlarına uyğun bir proyekt yaratmasını deyirəm. Bundan sonra tələb edirəm və create deyirəm. Create dedikdən sonra mənim proyektim, yəni default proyektim yaradılır. Default kodlar hazır olaraq içində gəlir ki, sənin belə bir papkaların var və sən bundan istifadə edə bilərsin. Fikir verirsəz, biraz fərqlənir. Yəni siz əvvəlki videonun bu videonu bir qarşılaşdırsaq görəcəksiniz ki, proyekt strukturu biraz fərqlidir. Amma nə qədər də fərqli olsa burada controller adında bir qovluq var bizdə. Yaxşı. Startup falan da var, yəni API-nin konfigurasiyası da burada. Fikir versəz, web API config, yəni core-dan fərqli olaraq burada startup klası görmürük. Həmin startup klasını əvəz eləyən burada ISBX faylımız var. Həmin fayl startup klasını əvəz eləyir və konfigurasiyalarda biz web API config, fikir verin, app startda qeyd olunmuş burada routing olaraq qeyd eləmişik. Fikir verin, burada API slash kontrollerin adı, yenə də parametr olaraq qeyd olunub kontrollerin adı, slash ID və ID-nin də defaultlarda optional olduğu bildirilib. Yəni sən ID göndərə də bilərsən, göndərməyə də bilərsən. Yəni göndərməsən də canın sağ olsun, heç bir problem yaratmayacaq sizin üçün. Okey, yəni gələcəkdə bunları genişləndirəcəyik də, yəni ətraflı bir şey yazacaq. Amma başlanğıc üçün hələ ki bu qədər bilik bizə kifayət eləyir. Bağlayıram bütün pəncərələri və mən yeni bir request atmaq istəyirəmsə, millət buradakı kimi postmenə request atmaq istəyirəmsə, işi görən kontrollerdir. Ona görə bizim bir kontrollerimiz olmalıdır. Misal üçün burada da kontrolleri necə yaradacağım millət? Sağ düymə deyirəm, kontrollerlər papkasında sağ düymə deyib add controller seçirəm və burada fikir verin, ASP.NET controller gəlir də, amma mən API ilə işləyirəm deyə API-yi seçəcəm burada. Web API 2 controller. Yəni niyə 2? Çünki 2-dən də əvvəlki bir API versiyası var idi. Ona görə bunun adı Web API 2 controller deyə qeyd olunub və burada da mən empty seçəcəm.
empty seçirəm və davam edirəm. Deyir, kontrollerinin adı nə olsun? Mən də deyirəm ki, bəs misal üçün havadan sudan nəsə atırıq. Deyək ki kontakt kontroller olsun. Kontakt kontrol yaxud product kontroller olsun. Product kontrollerimiz olsun. Bu kontroller yaradılır. Okay, product controller. Mütləq millət yadda saxlayın. Həmişə yaratdığınız kontrollerlərin sonunda controller sözünü saxlayın. Misal üçün product controller-də product sözü və sonra controller sözü gəlir. Kateqori controller, kateqori, sonra controller sözü mütləq olmalıdır və fikir verin, yəni core-dan əvvəlki versiyada API controller-dən törəyirdi bizim kontrollerlərimiz. Sonra controller daxilində mən bir metod yazmaq istəyirəm. Yenə də public iAction result. Burada artıq iHttp action result deyə qeyd edirik. Get və yaxud deyə bilərsiniz ki, nə bilim, mən indi Azərbaycan dilində yazıram da bu heç də məsləhət deyilsiniz bura Azərbaycan dilində yazasınız. Və yaxud read deyə bilərsiniz. Millət, gəlin ingiliscə deyək. Read. Burada da bunun HTTP get olmasın tələb edirəm. Daha doğrusu, bəyan edirəm ki, bu HTTP get metodu ilə işləyəcək. Return. Okey. Yenə this is read metodu olsun və yaxud read action olsun. Nə istəsəz deyə bilərsiniz. Hələ ki, biz test mesajları qaytarırıq. Sonra bunun get versiyasını yazacağım. Daha doğrusu post versiyasını yazacağım. Burada da create olsun. Burada da this is create action olsun. Sonra gəlib deyirəm ki, bir də bizim update üçün HTTP putumuz olsun. Update. Hələ ki, hamısında bir mesaj qaytarıram. Yenə təkrarçılıq olmasın. Çünki biz hələ ki, bu ikisi arasında fərqlər və yeni başlayırıq kimi nəzərə alıram. Putdan sonra bir delete-in yazırıq. Buna delete deyirəm və delete action. Okey. Millət, bunu da yenə mən işə salmaq üçün, baxın, seçili olaraq setə startup olmalıdır bu mütləq. Ctrl F5 deyirəm və baxaq görək. Tapa bilmədi də. Yəni, bu sizi qorxutmasın. API-lar həmişə işə salanda belə bir xətalarla qarşılaşa bilirik və bəzən yeni başlayarkən bu bizi qorxuduran, niyə yazmadın, niyə tapmadı, neyi düz yazmamışam. Əslində, hər şey qaydasındadır. Sadəcə, linki tam yazmamışıq. Gəlin, görək, ora nə link yazmalıyıq birinci, bir fikir verək. Dediyim kimi, web API config-də baxırıq ki, yəni, registrasiyalar root-u nə yazıblar, template. API slash controllerin adı slash ID. Və aşağıda görürəm ki, optionaldır ID, yəni ID-ni yazsam da, yazmasam da böyük bir fərq olmayacaq. Aha, deməli, mən nəyini edəcəm? Mən bura yazdığım linkin yanında API olmalıdır, slash controllerimizin adı olmalıdır. Controllerimizin adı nə idi? Product. Product controller ilə product-ı da bura yazsam, controller sözün özü artıracaq onun axırına. Fikir verin, this is read action. Burada sadəcə fikir versəz, bizdə XML olaraq, XML formatda qaytardı. Browser default olaraq XML ilə işləyir. Sadəcə core-da öncəlik verilib bizim JSON formatında datalarımızı. Okey, yəni hələ ki, bizi bu qani eləməlidir. Yəni, bu bizim üçün hələ ki, normaldır. Amma biz API-nin özündə də biz dəyişə bilərik həmin bu məntiqi. Hələ ki, get metodumuz, read metodumuz işlədi mi? Əla. Yaxşı, mən read metodunu təkcə yox da, həmçinin bunun get-in də, post-un da istifadə eləmək istəyirəm, put-un da istifadə eləmək istəyirəm, nə edəcəm? Fikir verin burada, this is update action. Yəni, put olduğuna görə biz update action get desəm, this is read action. Yaxşı, bu niyə bizə JSON olaraq göstərdi məlumatı? Ona görə ki, header-da biz yəni default olaraq burada seçilirmi? Seçilm, accept, ulduz, hər şeyi gətirə bilərsən. Deyim ki, accept seçirəm. Deyirəm ki, bəs text XML lazımdır mənə. Baxın, datanı XML olaraq mənə qaytardı. Yəni, burada biz onu özümüz seçə bilirik. API-nin üstünlüyü odur.
Və yaxud deyirəm ki, application, heç nə yazmasam zaten application JSON deyə qaytaracaq bizə və istəsəm belə də saxlaya bilərəm. İndi deyirəm ki, post metodu işləsin. Baxın, hops, create metodu işlədi. Deyirəm ki, put metodu işləsin. Put metodu işlədi. Deyirəm, delete metodu işləsin və bu dəfə də delete metodu işləyəcək. Okey, yəni API məntiqimiz də bu qədər. Yəni, fikir verdinizsə müəyyən bir fərqlər var da, core-dan .NET framework, yəni özündən əvvəlki, core-dan əvvəlki, belə deyim, framework-də müəyyən bir fərqlər var da, amma elə də yerlə göy qədər fərq yoxdur. Bu bizi qorxutmamalıdır. Məntiq eynidir. HTTP GET, HTTP POST falan filan. Yəni bu məntiq hər ikisi üçün dəyişməz qalır. Eynidir. Əslində, bunları belə paralel olaraq çəkirəm ki, sizə bir məlumatınız olsun, fərqləri görəsiniz. Amma istəsəz əgər, yəni sizi hansı maraqlandırırsa, bir-bir ötürüb, yəni bir dərs core, bir dərs API olacaq, bir dərs core, bir dərs API olacaq. Sizə əgər core lazımdırsa, daha doğrusu, biri core, biri .NET framework olacaq. Əgər core lazımdırsa, tək dərslərə, yəni tək olaraq nömrələnmiş dərslərə baxa bilərsiniz. Yəni belə deyim, ola bilər ki, tək olmasın həmişə də API-ya aid olan, API-lərə aid olan dərslərə baxasınız və yaxud core API-lərə aid olan dərslərə, yəni baxa bilərsiniz. Bu seçim artıq sizə qalmış bir şeydir. Amma mən paralel olaraq çəkəcəm ki, artıq bizim hər ikisindən məlumatımız olsun ki, həm support edə bilək, həm yeni texnologiyayla proqram yaza bilək. Okey. API-lıq da bu qədər. Millət, yəni düşünürəm ki, başlanğıc üçün bu qədər kifayətdir. Növbəti dərsdə görüşənədək hələlik.